Tekrar birlikteyiz. Günaydın Kafkaslar devam ediyor şu programımızda. Biraz ve hemen Bakü'ye geçiyoruz. Lütfen söz sende. Teşekkürler Faik. Faik'in de söylediği gibi hemen haber özetlerimizin ardından Güney Azerbaycan Azadlık Harekatı Lideri Firuz Dilenci stüdyo konuğumuz olacak. Önce Dünya Türkiye Azerbaycan'dan haber özetleri. Milli Azadlık Harekatı Lideri Firuz Dilenci demiştik sabahtan bu yana. Hoş geldiniz. Hoş bulduk İrfan Bey. Firuz Bey, önce bize bu harekatı anlatır mısınız? Ne zaman ve ne amaçla kuruldu? Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatı, Güney Azərbaycan Milli Azadlıq Hərəkatı 1991-ci ildən qeyri-mütəşəkkil halda öz fəaliyyətinə başlamışdı. 1994-cü ildən isə müəyyən nizamnamə və məramnamə çərçivəsində fəaliyyətini çox geniş formada bütün dünya səviyyəsində demək olar davam etdirmişdi. Onun dünyanın bir çox ölkələrində, Amerikanın və Avropa ölkələrində, Güney Azərbaycanın özündə, Tehranda və Şimali Azərbaycanda komitələri fəaliyyət göstərir və onun mərkəzi komitəsi İranda olan fiziki təhlükələrə görə hal-hazırda Şimali Azərbaycanda, yəni Bakıda fəaliyyət göstərir. Birdən bu arada bir şeyi merak ediyorum, onu sormak istiyorum. Güney Azərbaycanda NTV bizim Günaydın Kafkaslar programı izleniyor mu? Mən elə sizin bu vasitənizlə də bütün Türk dünyasına öz salamını çatdırmaq istəyirdim. Bilirsiniz, Güney Azərbaycanda 30 milyona yaxın Türk, Azərbaycan Türkü yaşayır və onlar bu yeni texnika ilə, yəni Sputnik ilə sizin kanalınızı izləyirlər və böyük marağa səbəb olur orada. Təbrizin hava durumunu da biz gündəlik olaraq veriyoruz. O bizi çox sevindirir İrfan bəy. Yəni başda siz rəsmi olaraq Təbrizi vermək bütün Güneylilərin arasında mən sizə öz minnətdarlığımızı bildirirəm. Çox təşəkkür ediyoruz. Firuz bəy, Güney Azərbaycanda yaşayan 24-25 milyon Azeri Türkünün oradakı durumu nedir? Yani bizim buradan gördüğümüz, dışarıdan gördüğümüz şeyler, Ermenilerin bile orada okulları var, eğitim sistemleri var. Fakat bu kadar İran'ın yarısını oluşturan Azeri Türklerinin okulları bile yok. Biz İrfan Bey 24-25 milyon demezdik, 30 milyon diyelim. Daha fazla 30 milyon. Yani İran adlanan arazide 30 milyon Türk yaşayır. Şimdi bunlar Azeri Türkü, Kaşkay Türkleri, yani farkında değiliz, hamısı Türktür bunların. Və bildiyiniz üçün bunların heç bir milli, mənəvi hüququ yoxdur. Ən, necə deyərlər, ən təbii haqqları, hər bir insan ən təbii haqqı ana dilidir. O da onlara zaten yasak olmuşdur İranda. Buna baxmayaraq 200-300 min erməninin, xristiyanın öz dillərində məktəbləri, jurnalları, qəzetləri və hətta onların, tutalım ki, Tehranın özündə sadəcə mağazalarının tablolarına siz baxırsınız, erməni dilində onların tabloları vardı. Amma Azərbaycan türklərinə İranda hər bir şey yasaq olmuşdur. Yəni, kendi dükkanlarında bilə Azərbaycan türklərinə heç bir şey. Küçədə danışa bilərlər, rəsmiyyətlə qadağan olunmuşdur. Amma ermənilərə gəldikdə bildirdiyim kimi onların neçə-necə qəzetləri, jurnalları, hətta məclisdə vəkilləri vardır, onların deputatları vardır və öz mağazalarını mən bayaq dedim, başında tablolarında erməni dilində, yəni fars dilində yox, erməni dilində onlar tablolarında yazdılar. Yəni onlarda millətçilik, o şovanizm xarakteri daha güclüdür. Evet. Peki Firuz Bey, son dönemlerde Azerbaycan'da önemli bir konu gündeme geldi. Bu konu Türkiye ile çok yakından ilgilendiriyor. Bakü Ceyhan boru hattı meselesi. İşte özellikle Rusya kuzeyden geçmesi yönünde İran'da kendi toprakları üzerinden bu boru hattının geçmesi için büyük bir mücadele veriyor. Ve hatta içeride bazı partiler, yani müsavatçı partiler de bu fikri destekliyorlar. Siz bu olaya nasıl bakıyorsunuz? Bilirsiniz, büyük Mustafa Kemal Atatürk'ün bir sözünü hemşe özümüze rehber tuturuz. Atatürk'ün dediği Türk'ün Türk'ten başka dostu yoktur cümlesini biz rehber tutarak. Biz belə düşünürük ki, Azərbaycan, yəni Şimali Azərbaycanın hər hansı bir maddi xeyri belə vardırsa, onu Türkə verməlidir. Yəni, biz bunu rəhbər tutaraq Bakı-Ceyhan kəmərini, variantını dəstəkləyirik. Biz camah olaraq, təşkilat olaraq və onun tərəfdarıyıq biz. Baxmayaraq ki, çoxları bildirirlər ki, neft kəmərini siz bilirsiniz, 4-5 alternativ layihəsinin, variantının ən ucuz, iqtisadi baxımdan ən ucuzu İran variantı olduğuna baxmayaraq biz İran variantının əleyhiniyik, qəti fikrimizi bildiririk və mən hətta deyə bilərəm Cənubi Azərbaycan əhalisindən bir çox əhali adından mən bu sözü söyləyirəm. Buna görə ki, əgər neft kəməri Cənubdan, yəni İran ərazisindən keçirsə, bu mütləq rəsmi Tehranın rəsmi Bakıya təzyiq göstərməsi üçün böyük bir amil olacaq, yəni təzyiq vasitəsi olacaq
Üstəlik, məsələn, siz Müsavat Partisi'na gəldikdə isə onlar belə deyirlər ki, güya neft kəməri cənubdan keçərsə, İrandan keçərsə, bunun cənublu soydaşlarımıza heç olmasa onun nisbi güzəranına da onların iqtisadiyyat məsələsinə fərq edəcək. Amma biz bu fikirdə deyilik, siz bilirsiniz, İranın ostanları, yəni İranın vilayətləri Tehrandan bütün hər şey paylaşır ora. Əgər Cənubi Azərbaycana istər az, istər çox nə gedirsə, bu hamısı Tehrana gedib, Tehrandan bütün ostanlara bölüşməlidir. Yəni bu çox belə bir avanturist və amiyanə bir şeydir. Biz qəti bunun tərəfdarı deyilik. Yəni Güney Azərbaycanda yaşayan Azeri türklərinə hiçbir şey çatmayacaq. Hiçbir şey çatmayacaq. Sadəcə Şimali Azərbaycana rəsmi başlayaq bir təzyiq vasitəsi olacaq bu. Peki, Firuz Bey, yıllardır bölgədə, Kafkaslarda bir savaş var Azərbaycanla Ermənistan arasında. Azərbaycanın da bu konuda çeşitli dönemlerde açıklamaları oldu. Ermenilere yardım yapıldığı konusunda en azından işte çeşitli bölgelerde bunun delilleri ve sübutları ortaya çıktı. Ve Hazar'ın statüsü meselesine de bakıyoruz. İran tamamıyla Rusya'nın yanı başında yer alıyor. Bu İran'ın bölgedeki bu korkusu neden sizce? Niçin Rusya'nın Hazar statüsü meselesinde onun yanında alıyor? Bir Dağlık Karabağ savaşında Ermenilerin yanında yer almayı yeğliyor. İran bir neçə illərdir ki, məntəqədə, yəni regionda necə deyərlər, öz ağalıq statusunu saxlamaqda idi və çox böyük xoşbəxt haldır bizim üçün ki, Türkiyə, tutaq ki, Özbək, Türkmən, Qırğız, Qazax, Azəri və yaxud Türkiyə özü bu neçə Türk dövlətinin ən böyük bayraqları dövlətimiz sayılan bizim Türkiyə gücləndikdə, bu İran özü üçün bunu yəni regionda, məntəqədə Türkiyənin güclənməsini İran özü üçün böyük bir təhlükə hesab edir. Və siz bilirsiniz, Şimali Azərbaycanın da canlanmasını, müstəqilliyi İrana heç bir sərf eləmir. Bunu nə qədər gizlətmək istəsə də rəsmi Tehran gizlədə bilmir. Yəni siz son vaxtlar İngiltərənin Shell firması ilə İranın Xəzərdə işbirliyi qanunsuz olaraq və onun Xəzər nefti məsələsinə gəldikdə Rusiya ilə İranın fikirləri üst-üstə düşdükləri və ümumiyyətlə, baxın, bunlar hamısı biz dediyimizi göstərir. Siz bilirsiniz, İran Ermənistana da dəfələrlə köməklər göstəribdir və etdirməkdədir. Nəinki humanitar yardım, hətta hərbi texnika da verir İran bizim əlimizdə olan, bizim təşkilatın əlində olan rəsmi məlumata, mötəbər sənədlərə görə. Rəsmi Tehran Ermənistana hərbi texnika da verir. Biz bunu qətiyyətlə pis deyirik və siz bilirsiniz, bu heç bir beynəlxalq qanuna da uyğun deyil. En son bu konuda da çok çeşitli haberler çıktı. Rusya'nın geçtiğimiz yıl Ermenistan'a verdiği 1 milyar dolarlık silah meselesi ve bugünlerde de yine bir silah akışı var bu konuda. Refah Gulizade Devlet Müşavirinin de beyanatları var, açıklamaları var. İran'ın üzerinden geçtiği yolunda haberler vardı. Firuz Bey, bu konuda ne diyorsunuz? Bilirsiniz, Refah Gulizade her halde Azərbaycan dövlətinin rəsmi fikirlərini təmsil edən bir şəxsiyyətdir, bir insandır. Vəfa Quluzadə məsələyə belə sərt yanaşırsa, yəni məsələ bundan daha sərtdir. Yəni dövlətin rəsmi bir mövqeyi. Yəni Azərbaycan dövlətinin rəsmi mövqeyi belə sərtdirsə, siz görün məsələnin həqiqəti nə dərəcədə daha artıq sərtdir ki, bu rəsmi olaraq belə sərt yanaşır bu məsələyə və xüsusilə İran dövlətinin son addımı, siz bilirsiniz, Mahir Cavadovun İranda dəstəklənməsi, İranda partiya yaratması, Azərbaycan əleyhinə silahlı təxribat aparmaq üçün yaratdığı partiyada İranın Azərbaycana qarşı olan pəlid niyyətlərini göstərir. Və hətta siz bilirsiniz, biz təşkilatımızın son bəyanatlarının birində də bunu vermişdik. Biz İranda adicə, yəni ən azı kiçik bir Azərbaycanın mədəniyyət ocağına belə icazə verilmir. Amma necə olur ki, İran belə bir totalitar bir rejim, mədəniyyət ocağının açılışına icazə verməyən İran dövləti Mahir Cavadovun terrorçu və təxribatçı partiyasına icazə verir. Bu da onun deməli pəlid niyyətlərini göstərir. Peki, Biruz Bey, son bir soru. Güney Azərbaycandakı Azeri türklərinin tam manasıyla hak ve hukuklarını elde etmesi, en azından 200-300 bin Ermeniye verilen haklarını alabilmesi için neler yapmayı planlıyorsunuz ileriki yıllarda, dönemlerde?
Bilirsiniz, Güney Azərbaycanda bir neçə təşkilat, yəni o türkçülük, milli ruhda olan təşkilat yaranıbdır, fəaliyyətini göstərir, çox ciddi, o cümlədən bizim, mənim rəhbərlik etdiyim Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatı və bunların, bu təşkilatların və Cənubda olan Azəri türklərinin haqlı səsini dünyaya çatdırmaq üçün Amerikada Dünya Azərbaycanları Kongresi yaradılmışdır. Orada 9 idarə heyətinin üzvü, 8-i Cənubi Azərbaycandandır, Güney Azərbaycandandır. Bunlar hamısı Cənubi Azərbaycanın istiqlaliyyətini tələb edən insanlardırlar və biz nəinki Cənubun özündə mədəni, siyasi fəaliyyət aparırıq. Hətta bu barədə biz dünyanın beynəlxalq, yəni hüquqi təşkilatları ilə, Birləşmiş Millətlər Təşkilatı ilə bu konuda biz söhbətlər aparırıq və dediyim kimi Dünya Azərbaycanları Kongresi də bu barədə bizim yardımcımızdır Amerikada. Siz de çok teşekkür ediyoruz. Zaman zaman sizle görüşeceğiz. En azından Güney Azerbaycan'daki kardeşlerimizin durumunu sizin aracınızla aydınlatmaya çalışacağız. Çok teşekkür ediyoruz. Yeniden hoş geldiniz. Çok sağ olun. Hocam. Evet, bugünkü konuğumuz Güney Azerbaycan Milli Azatlık Harekatı lideri Firuz Dilenci'ydi. Şimdi sırada finans piyasalarındaki son durum.